Akşamınız xeyir olsun, salamlar hepiniz, ben de ilk önce bütün tozları salamlayıram buradan. Komandanı, borçları, Ayxanı təbrik edirəm, sonunda bir hal elde elədilər. Öz oyunumuzdan düzü elbette ki razı kalmadım, hesaba göre yok, ümumiyyətcə biraz oyun ritmini itirmişdi komanda. Bu, hansı ki milli komanda ərəfəsində futbolçularda biraz oyun ritmindən düşmə var idi, bugün bunu tam hiss elədim. Mən sonunda sanki oyunu belə deyək, elde eləmişdik, kazanmışdık, ama bir dənə eşitlerden cərimə zərbəsi və bir zərbə və qola nəticələndi. Ama her bir halda xallarımız üzerine bir hal geldi. Biraz itkilərimiz de var idi. Çok istedim ki bütün komanda, bütün kollektiv, her şey ki tam meydanda olsun, ama əfsuslar olsun ki yani bu milli komanda ərəfəsində yorğunçuluq həddinə artıq çox oldu və həm götürsək 3 gündən bir öz oyuncularımız burada oynadılar. Leo, Patrik, Yankovic, yani 3 gün kalmış, yani ayın 17-sində oynayıblar, bugün 20-si. Hatta Yankovic zədələnib, yani böyük ehtimal 1-2 həftə yəqin olmayacaq en azından, belki de 3 həftə. Ümumiyyətcə milli komandadan sonra sanki biraz dua edirik ki futbolçularımız sağlam gəlsinlər, ama görsən belə narahatçılıqlar olur, belə problemler olur, ama yenə də yani Toz futbolçularını yani təbrik edirəm yaxşı mübarizə ilə. Və belə